Salam əziz izləyicilərimiz və dəyərli müştərimiz. Hal-hazırda növbəti müştərimizin tanışlıq əsasında növbəti müştərimizin sifarişini qəbul edərək yaxınlaşdıq IPTV Azərbaycan Premium şirkəti olaraq. Gördüyünüz kimi yeni nəsil ən son 2025-in pastelli prosesor güclü aparatla qoşub bunu həm yenidən smarta çevirdik, YouTube-u, Google Chrome, Play Market, hər şey dəstəkləyir. Aparatın prosessoru güclü olduğu üçün də gecikmə, donma qətiyyən yoxdur. Görürsünüz necə işləyir. Yəni pult çatdırmır o dərəcədə. Plus da ki, deməli müştərimiz Cross'dan istifadə edir, Cross'un kabelindən. Onu da sökdük, atdıq qırağa. Gördüyünüz kimi buradan bu məsafədən çəkilmişdi. Burada göstərim sizə. Bax, Cross'un kabelidir. Bax, bu siz 21-ci əsrdə belə şeylərə ehtiyac yoxdur. Kabel çəkilmədir, Cross'nudur, antenadır. Bir də bir şey izah edeyim sizə. Burada Wi-Fi modemi də biraz kənarda olduğu üçün və zəif modem. Yəni belə Wi-Fi modemləri qoyanda çalışın quraşdırmayın. Bunlar çox zəifdir. İnterneti yəni çox biraz məsafə olan kimi normal ötürə bilmir. Ona görə məcburiyyətdən Ethernet kabel atmışıq. Ethernet kabelindən tam şəkildə 90 megabit verir, amma Huawei ilə 3 megabit güclə ötürür. Yəni belə peşəkarcasına, rahat şəkildə lisenziyalı, zəmanətli işin görülməyini istəyirsə, bizə müraciət edək, yaxınlaşıb sizin üçün də tam şəkildə qoşa bilərik. Bu da bizim rəsmi şəkildə illik ödənişli TV kanallarımızdır. Ən baxımlı, populyarlı bütün kanallar hamısı var, gördüyünüz kimi. Rusdur, Rus NTV Plus paketdir, rəsmi şəkildə futbol kanallarıdır, Bein Sportu, Ekseni, Tabisi, yəni bütün hər şeydir. Yəni nə Cross'unda, nə də ki yeri şirkətlərdə bu kanalları ümumiyyətlə vermirlər. Kim istəsə istənilən hər yerdə qoşulması mümkündür. Sadəcə bir dənə internet olmağı kifayət edir.